Hörmətli izləyicilərimiz, xəbərə keçməzdən əvvəl videonu bəyənməyiniz və kanala abunə olmağınız xahiş olunur. Şirin qrupunda ağır itki baş verib. Son xəbər AzAzNews Azəstinadan xəbər verir ki, qrupun əməkdaşlarından olan Azər Qafarov dünyasını dəyişib. Şirin qrupunun əməkdaşı Üzlü Cəfərov məlumatı təsdiqləyib. Dəhşətli gecə yatıb, səhər ayılmayıb. Çox istedadlı insan idi. Qeyd edək ki, Qafarov ailəli idi, iki övladı var. Hindistanda koronavirus vahiməsi günü-gündən artmağa davam edir. Son sutkada 4329 insan virusun qurbanı olub. COVID-19-dan ölən hindistanlı qadın son anda ölümdən xilas olub. Belə ki, həkimlər onun nəfəs almadığını görərək öldüyünü zənn ediblər. Daha sonra Hindistan adətən ənənələrinə uyğun olaraq 76 yaşlı qadın yandırılmağa aparılıb. Bu zaman qadın anidən dirilib.